dediyimiz kimi havaların şaxtalı keçməsinə baxmayaraq Şəhrixanqənd yolunda etiraz aksiyaları davam edir. Ekofeyallar yenə də aktivdirlər. Hal-hazırda həmin ərazidə nəylər baş verir? İstəyərdim ki bu barədə bizə müxbirimiz Rahim məlumat çatdırsın. Rahim hər vaxtın xeyr olsun. Salam, sabahınız xeyir olsun. Rasim və 0124 televiziyasının tamaşaçıları. Bəli, Xankəndi Laçın yolunda aksiyalar 68 gündür ki, davam edir. Bu isə o deməkdir ki, tələblər hələ də yerinə yetirilməyib. Aksiya iştirakçıları bu dəqiqələrdə də hər kəs istiqamətdə öz yerlərindədirlər gün hələ təzə başlayıb gözləzi, gözlədiyimiz keçilməz beynəlxalq qırmızı xəttinə məxsus nəqliyyat vasitələri hələ ərazidən keçməyiblər. Rusiya çünəriamlarına məxsus nəqliyyat vasitələrində yaxınlaşdığını görməmişik şey, hələ bu dəqiqəyə qədər. Ancaq dünən də baxın bu dinc axı keçirilən yerdən tinç şuah səsləndirilən yerdən məs 78 nəqliyyat vasitəsi hərəkət istiqamətində hərəkət edib. Bunlar həm beynəlxalq qaçqın komitəsə məxsus nəqliyyat vasitələri olub, həm rus seçimləramlarına məxsus nəqliyyat vasitələri olub ki, onlar da sərbəst və təhlükəsiz hərəkət edə biliblər. Çox artıq ərazidən nəqliyyat vasitələrinin, humanitar nəqliyyat vasitələrinin keçidi də yeni bir informasiya, yeni bir məlumat deyil da qeyd etmək istəyirəm ki, çox güman ki, ə, artıq saat 9 radialərin keçib və ə, hər gün demək olar ki, bu vaxtlarda Atlı Beyin Xaq Qızıl Xaç Komitəsə məxsus nəqliyyat vasitələri Xaqəndis istiqamətindən Erməni ailələrini Ermənistan istiqamətinə aparırlar ki, yəqin ki, bir neçə dəqiqədən sonra onların da ərazidən keçidi reallaşacaq. Bir ə, rəqəmi nəzərinizə çatdırmaq istəyirəm. Ə, ümumiyyətlə bu vaxta kimi aksiyanın keçirildiyi vaxta, vaxt vaxt dərzində biz Beyin Xaq Qızıl Xaç Komitəsinin müşayiəti altında Xankəndi istiqamətindən 400-dən çox dinc erməni sakinin Ermənistan istiqamətinə getdiyini, təxminən 200-ə qədər ermənin isə əks istiqamətə qayıtdığını görmüşük. Məs bununla əlaqədar deyə bilərəm ki, təbii ki, Azərbaycanın konstitusiyasını qəbul etmək istəyən, Azərbaycan bayrağı altında yaşamaq istəyən şəxslər, vətəndaşlar, məs bu bayrağın, Azərbaycan bayrağının altından keçib gedən şəxslər, əgər burdadakı haqq səsimizə, haqq e onların haqq səsinə səs vermək və ümumi Ermənistanın törətdiyi cinayətlərə elə bizim ekofeyallarımızla birlikdə yox demək istəyirlərsə və təbii ki bu haqq biçini qəbul etmək istəyirlərsə, istəyirlərsə elə dövlət başçımızın dediyi kimi vətəndaşlığımızı qəbul edib yaşaya bilərlər. Əslində onlar üçün yol açıqdır. İndi e, təbii ki onların nə məqsədlə gedib e, çox məqsəd, e, sayda gedib, az sayda qayıtmasının məqsədi bəlli deyil, ancaq hər halda biz müşahidələrimizi təqdim edirik və e, çox güman ki, yenə də bu günlərdə nağdiyyət vasitələri sərbəst hərəkət edəcəklər ki, bu da əslində aksər nəsl mahiyyətidir ki, ekofeyallar yolu heç bir halda bağlamırlar. Və bir də bir məqamıda qeyd etmək istəyirəm ki, biz Ermənistan tərəfinin sosial şəbəkələrdə və ümumi mətbuatda yaydığı dezinformasiyalara uyğun olaraq bildirmək istəyirik ki, bizim burdan təqdim etdiyimiz faktlar realdır və real görüntülərdir, rəqəmlər də hamısı faktlardır ki, biz hansı istiqamətə, hansı saatlarda, neçə nəqliyyat vasitəsi çərçivəsində neçə nəfərin olduğunu biz dəqiq faktlarla işıqlandırıb bildiririk, ancaq qarşı Ermənistan tərəfi isə ümumi məlumatlarla, dezinformasiyalar yaymağa çalışır ki, təbii ki, bu da artıq dünya ictimaiyyəti qarşısında inandırıcı olmayacaq, çünki bizim təqdim etdiyimiz faktlar daha realdır. Bəli, Rəsim, gün hələ təzə başlayıb, qarşıdakı saatlarda da yenilənəcək və hava şəraitinə əlaqədar bildirmək istəyirəm. Hal-hazırda Azərbaycanın müəyyən bölgələrində çaxtalı və qarlı hava müşahidə olunur, az miqdarda yağıntı var, ancaq Şuşamızda hələ bu gün qar yağmayıb, hava günəşli hava olsa da çaxtalıdancaq hələ qar yağmayıb. Bəli, bu deyə qalan məlumatları bunlardır. Rasim sözü sizə ötürürük. Çox sağ ol Raiha, minnətdaram sənə son məlumatları təqdim etdiyin üçün. Bəli, həm Ermənistan, həm onun xarici avadarlarının təzyiqlərinə, təhdidlərinə baxmayaraq 68 gündür ki bu etirazlar yenə də e, davam edir. Bir sıra xəbərimiz var.